Xeyir olsun kanal izləyicilərimiz. Mən sizi Masazır qəsəbəsində Diran Park yaşayış kompleksindən salamlayıram. Gördüyünüz kimi bu binanın həyətidir. Düz mərkəzi yolun kənarında yerləşir. İkinci Araz marketə yaxın bir yerdədir. Mənzilimiz ikinci mərtəbədə yerləşir. İndi isə keçib sizi mənzilimizlə tanış edəcəm. Buradan giriş hissəsidir. Lift işləyir. Mənzilimiz ikinci mərtəbədə yerləşir. Mənzillərimizdə yaşayış var. Bu mənzilimizin giriş qapısıdır. Daxil olur mənzilimizə. 3 geniş otaqdır, 122 kvadrat hörmətli izləyicilərimiz. Başlayaq əvvəl qonaq otağından. Baxın, belə bir geniş qonaq otağı var. İşıq düşən pəncərəsi var. Əla bir yerdədir. Qaz, su işığı var, lift var. Burada yerləşir mətbəx. Geniş bir mətbəxi var. Burada yerləşir bir yataq otağı. Baxın. Burada isə ikinci bir yataq otağıdır. Balkona çıxış var oradan, heyvana. Burada yerləşir sanitar qovşağı. Gördüyünüz hissədə giriş hissəsidir, xoldur. Geniş xolu var. Qeyd etdiyim kimi mənzilimizdə qaz, kupça var. Liftimiz işləyə vəziyyətdədir. İAŞ obyektləri də var binanın altında. Məsud dəlləyi, sonra dərzisi, bax, belə marketi, yaxınında da məktəb var. Bir sözlə, əla bir yerdə yerləşdiyi yer. Bu qədər bizdən. İnşallah zəng edin, gəlin baxın, yerindəcə danışaq. Sağ olun.